İkinci defa aile hayatı kurduğuna göre evladından imtina etti. Ben de internatta büyümüşüm. Anam da beni aldı. 12 ilden sonra Maya oğlu Arif için bize danışa geldi. Uşağı istiyorlar bununla. Bilmiyorum uşağın talihini. Onun oğlu hakikaten mi bacısı tarafından satılıb? 8 ildi gözleri tutulan Emine anaya Cahit Həkim hansı cevabı verdi? Onun gözleri açılacak mı? Seymur hakikaten mi Erdahan'a kaçırılıb? Onunla bağlı kim ve ne için studiyaya geldi? İller sonra ana övladına kavuşabilecek mi? Bütün bunlar birazdan bize danışta. Anam hoş gördüyüz tamaşaçılar. Hoş gördük sizi. Necəsiniz? Her şey yaxşıdır. Azerbaycan əskeri, Azerbaycan zabiti. Salam olsun. Vətənimizi bax, igid əskerlerimiz koruyor. Hava güneş olanda sevinirəm. Birazca hava qar olanda, yağış olanda ürəyim deyirəm, ay Allah, necədirlər orada? Bilirəm, hər şey yaxşıdır, hamımız bilir. Biz güclü ordumuz var. Yəni, vəziyyət necədir hamımız da çox gözəl bilirik. Amma, yəni, yenə də ürəyim, axı, mən anayam. Anayam. Ona görə hər birinizi qucaqlayıram, bağrıma basıram, öpürəm. Allahım sizə yar olsun, sağ salamat hər biriniz evinizə gəlib çıxasınız. Və... Maya. Sana dünyasını değişenden sonra bacı, öz bacısının anasına, ailesine itibar ettiği övladı necə yoxa çıxara bilər, bunu mən düşünmək belə istəmirəm. Bacım deyir ki, uşağı o vaxt istəyirlər. Uşaqları dedi ki, mən günahkaram. Kardeşimiz nasıl həyatdan? Bahacı bir körpə uşağı atıb ərə gedirdi. Yaxşı, o bizdən adam. Bəlkə onların icazəsi olmadan ailə qurmuşdur. Boşluq açmışam onlarda. Bəlkə 12 ilə çox hadisələr baş verər. 1000 manat uşağı istəyirlər. Elinurə, mənə baxırsansa, zəng et. Maya, mikrofonu götür. Bütün danışdıqların doğruydu. Mikrofona zərər olmaz. Neçə ildir uşağı görmürsən? Uşağı 2 ildir. 2 ildir. Amma o 2 ilə qədər gedib gəlirdi. Bizə də gəlib, yoldaşımın yanına gəlib, qalıb anamla. Amma imkan vermirdilər də gedməyə anamcilə. Evə görə. Məni qoymurdular evə, ərə gedəndən sonra. Qoymurdular. Bəs necə 2 ildir sən o evə getmirsən? Anam xəstəxanada yatır, anam xəstəxanada yatır, şəkər idi. Evdə qalmırdı. Ya xəstəxanada qalırdı çox vaxt, sabunçuda yatırdı. Evdə qalmırdı. Həkim demişdi ki, ona isti yer lazımdır. Mayanın bacısı ilə telefon bağlantısı yaradaq, Şahin. Arif, 12 yaşlı Arif hardadır? Ana haqlı olaraq öz övladını axtarır. Ana haqlıdır. Heç bir halda övladını axtaran anaya haqsızdır deyə bilmərəm mən. Haqsızdır. 12 yaşında evladı 12 ildən sonra axtarmaq lazım deyil. 12 ildən sonra axtarmış. Mən nə vaxt axtarır? Ərə gedib atıb anasının üstünə çıxır. Atmayıb anasının üstünə Şəfiqə xanım. Bəs nəyini yer? Ana zorla əlindən alır. Şahin, bizim bağlantımız var mı? Mənim desə texniki problem var, yoxsa məni eşidirmi bizim əməkdaşlarım? Aha, yaxşı, onda qonaqların təqdimatını mən qonaqları təqdim edək, ona qədər də o bağlantı alınar inşallah. Kifayət Cəbi qızı, sosioloq, fəlsəfə üzrə fəlsəfə doktorum. Gövhər Zayeva, əməkdar artist.
Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağayeva. Eldar Xəlilov, əməkdar incəsənət xadimi, tədqiqatçı, alim. Narınc Psixologiya Mərkəzinin psixologu Elnur Üstəmov. Və müğənni Manap Ağayev, xoş gəlmişsiniz. Nəsə, bacısı ilə bağlantı alınmır, amma irəliyən saatlarda mən ümid edirəm ki, o bacı ilə telefon bağlantımız alınacaqdır. Efirdən qabaq danışmışdıqmı Şahin onunla? Elnurə, lütfən telefonlara cavab ver. Suallarımız var. Söhbət 12 yaşlı uşağın taleyindən gedir. Söhbət bir ananın övladından gedir. Anadır mı o Elnurə? Uşaqları var mı? 19 ildə uşaq olmur. Uşağa anan tək baxırdı, yoxsa Elnurə də baxırdı? Ana, bacım ailəli yoldaşıyan, anam baxırdı tək. Mən deyirəm ki, bəlkə Elnurə uşağı ona görə vermək istəmir, ya gizlədir, yerini demir. Çünki hər halda ana ola bilmir, dedi. Bəlkə o sevgisini ona salıbdı, bağlanıbdı. Ola bilər Elnurə belə bir addım atsın? Elnurə uşaq saxlamır, yoldaşı qoymur. Yoldaşı qoymur? Hə, yoldaşı qoymur. Niyə? Bəs yoldaşı uşaq istəmir? Bəlkə xanımın özünə görə qoymur. Bəlkə fikirləşib bir müddətdən sonra bir gəlib uşağını istəyəcək. Yəni, sənin uşağını qoymur, saxlasın, yoxsa ümumiyyətlə başqa bir uşaq? Yox, mənim uşağımı. Ha, sənin uşağımı. Elnurə, telefonlara cavab ver. İtkinlərimizlə bağlı. Naməlum şəxs, onunla bağlı gələn var dedilər mənə. Gəlibmi, buradadım o şəxs. Nə yaxşı, nə müddətdən sonra. Anı kimdir? Kimə gələ? Şükür Allaha. İndi öncə mən bu işini deyim. Artıq gəlmişsiniz, sağ olun. Deməli, atasının adı Musa olduğu deyilir. Yaddaş zəifliyi olduğu deyilir. Şirvan Muğan düzündən olduğu deyilir. Və indi mənə deyirlər ki, bu kişinin ardınca gələn ağarza var. Anlamadım. Dayın, o gəlməyib, sən gəlmisən. Niyə gəlməyib, dayın? Sizin üçün mənasızdır ki, gəlmişsiniz. Bir dəqiqə. Nə sənətləriniz var ki, bax, sübut eləyin mənə ki... Evdən oxşadırlar bunu. Evdən oxşatmaqla deyir ki, nə sənətləri var? Nəyi var sizin əlinizdə? Şəxsiyyət vəsiqə, nə? Sənət davamsı üstündə olub gedəndə. Bir ildən çoxdur. Haradasa bir ildir, bir ildən çoxdur. Adı nədir? Adı gözəl, Gülbalayev, adı gözəl. Gülbalayev adı gözəl? Bəli. Özə şəkildə oxşadırlar evdən, ona görə gəlmişik dalıqdan gibi baxaq. Bir ildir yoxa çıxıbdır. Neçə yaşı var? 52-ci təvəllüddür. 52-ci təvəllüddür. Hansı rayondan gəlmişsiniz? Siyəzən. Siyəzəndən gəlmişsiniz. Onun şəkili verilmişdir bura, Şabran rayonundan. Psixoloji durumunda hər hansı bir problem olub? Bəli, var idi. Axır vaxtlarda var idi. Axır vaxtlarda vardı. Evdən tez-tez çıxıb geri qayıtmamaq kimi hallar olmuşdu. Olub hələnsik, müəyyən vaxtlar olub. Müəyyən vaxtlar olubdu. O yaxşı vaxtlarında da olublar, bələ. Xarici pasportu var idi mi? Yox. Hansısa bir ölkəyə daha öncələr getmişdi, yoxsa yox? Olab qabaqlar olub, tümündə olub, Rusiyada olub. Ancaq indi getməyə hələnsik bir şey yoxdur onun ki, tümənə getsin, rahat edirsin. Bu sizin qohum deyil. Mən də dedim, tapıldı, nə yaxşı, gəliblər artıq qardaşım.
Şirvan Muğan düzündən olduğu deyilir. Atasının adı Musa. Yaddaşında problemler olduğu deyilir. Bu şəxsin yaxınları axtarılır, əziz tamaşaçılar. Tanıyan bilen varsa bizimlə əlaqə saxlasınlar. Mayanın, özür istəyirəm Şəfiqə xanım, Mayanın bacısı artık xəttədir. Elnurədir yoxsa başqa bacısı? Fatimə, başqa bacısıdır. Fatimə, xoş gördük sizi. Fatimə? Fatimə, xoş gördük. Deyəsən, uşaq ağlayır. Xahiş edirəm, uşağı sakitləşdir öncə. Xanım, salam. O bütün sözlər nədə deyir, hamısın yalan deyir. Bir sualım var, konkret suallarım var. Gələ bilərsiniz bura. Yo, mən orada çıxsam yoldaşım. Ki bura bəyən pis yerdir ki sən elə deyirsən. Yo, pis yer deyil, xoş. Yaşı vardı, niyə bağlanır? 35 yaşın olan bacım bağlansın, xahiş edirəm. O hamısını eləyən odur. Bunun işi yoxdur. Elnura həqiqətən niyə danışmaq istəmir? Mənimlə danışmaq istəmirmi Elnura? İndi danışar, amma evlən, öz nömrəsinə zəng edin, efirə qoşulmaq istəməz. Çünki o uşaq başqa yerdir. Özü də bilir hardadır, adresini də bilir. Hər şeyini də bilir, nömrəsini də bilir. Zəncirəsini danışdır uşaqda. Hər şey yalan danışır o. Fatimə, xahiş edirəm Elnurəyə zəng elə, mənim, bizim əməkdaşlarımızın telefonlarına cavab versin. Cavab verir, amma efirə qoşulmaq istəməz. Böyük bacının adı nədir? Elnurə. Hə də Elnurə deyirsiniz də. Elnurə qoşulsun. Bacın yalan danışırsa, o biri bacın qoş olsun, həqiqəti desin və məsələ də bitsin də. Balaca bacın heç nə bilmir. Gəlin belə, Elnurə məni izləyir hal-hazırda, hə Fatimə? İzləyir, bəli. Efirə bağlanmaq istəmirsə Elnurə, çox yaxşı. Qaynar xəttimiz var, zəng elə Elnurə, mənimlə danış. Suallarım var. Uşaq haradadır? Haradadır uşaq? Necə olubdur ki, bu 12 yaşlı uşaq yoxa çıxıbdır birdən-birə? Və niyə? O bilmir axı, o bilsə bura gələr Elnur məndi. Güyəm uşaq ona gedəcək ki, hələ laf bilsin. 12 yaşında uşağın Ailə Məcəlləsinin 10-cu maddəsinə əsasən, 52-ci maddəsinə əsasən 10 yaşında uşağın öz fikri nəzərə almır. Bunun 12 yaşı var. O uşağın qulağını doldururlar, mesajlara yollamışam. Sən ana olsan, sən uşaqla tez-tez baş çəksən, heç aparma. İmkan vermirlər. Qarşı göstərsən, adresi mənə vermirlər. Vermirsən məhkəmiyə, hara vermirsən? Əcəb elir istəmir, sən necə istəsin? Xanım, siz uşağın neçə ildə bıraqmışsınız? 12 ildir. 12 ildən sonra başınız ayılıb ki, sizin uşağınız yoxdur. Heç əlaqəsiz adı olmayıb, Elnur, heç nəyə olmayıb. Belə olmaz adı. Əri ilə oturub və səyahat edir. Onun etdikləri yaxşı bir şey deyil, bu bir mənalıdır. Ancaq bu anadır, buna bir şans tanımaq lazımdır. Xey, ona şans da vermək. Bax, məni... Heç belə anıya şans vermək lazımdır. Bir dəqiqə, bax, əziz izləyicilər, tamaşaçılarımız, istəyirsiniz məni qəddar hesab edin. İstəyirsiniz məni köhnə fikirli hesab edin. Necə varım, elə məni qəbul edin, amma bu anıya uşaq vermək olmaz. Uşağını atan anıya uşaq vermək olmaz. Bir nəfər Mayanın başına gələnlərlə bağlı, xahiş edirəm. Mən qınamayaq, gəlin qınamayaq, gəlin Mayanı qınamayaq. Mayanın haqqıdır, uşağını axtarmalıdır və onun da yanında mən olacam, sonuna qədər də gedəcəm. Şəfiqə xanım, siz nə deyirsinizsə deyin. Necə? Xoşqədəm xanım, mən bir faktı deyim. Xahiş edirəm. Gəlin, nəzərə alaq ki, bəzən olur kişilər şərtlər qoyur. Neçə dəfə olmuşdur? Bəs indi şərt qoyur. Mənim əzizim, xoşqədəm xanım, insana uşaq lazımdır, yoxsa ər. Ərin tapmaq olar, amma uşağı təzədən tapıq onu seyləmək olmaz. Amma boşanıb gələn bir qadına münasibəti bilirsiniz necədir? Necədir? Hər kəs deyəcəkdi ki, boşandı. Hər kəs deyəcəkdi ki, hamilə geri qayıtdı. Geri qayıtdı hamilə. Niyə gəldi? Xahiş edirəm. Gəlin, mən xahiş edirəm. Bir saniyə. Bu sizin fikrinizdir. Bu mənim fikrimdir. Sən də boşanmışsan, mən də boşanmışam. Boşanana qadınlar çoxdur. Uşaqları saxlamayıblar. Şəfiqə xanım, mən sizi bilmərəm. Amma mən böyük mücadilə vermişəm. Mən münasibətlər görmüşəm. Mən insanların mənə qarşı, sadəcə olaraq mənim ailəm yanımda olubdur, mənə dəstək verib, bunun kimi bacı-qardaş atmayıbdır çölə. Bu bacı-qardaşı o kişiyə dəyişib gedib.
Düz demirəm, verməsəydi də. İnanmıram ki, hər hansı bir səbəbə görə uşaq atıydınız. Heç bir halda. Mən də ilk dəfədir ki, belə qəddar olmaq istəyirəm ki, qoy obislər örnək edib. Hoşqadan xanım, gəlin. Belə şey olmaz. Uşağı altı vərə gedib, bir uşaq istəyir. Şəxsiləşdirməyək. Ekspert ekspertdir, aparıcı aparıcı. İndi qabdəlik kişi onu qabdəlik. Öz həyatımızı bir məsafə saxlayaq. Söhbət bir tavsiyədən gedir. Yəni, şəxsləşdirmək biraz məcradan çıxırıq. Söhbət ondan gedir ki, bu Mayanın öz anası bunu atıb zamanında. O da atıb da canını da. Məsələ burasında ki, bu da öz uşağını atdı. İndi siz zəmanət verə bilərsinizmə? O uşaq da sabah. Yəni, nə biləm, indi kimi oldu, anasını atmayacaq. Bir dəqiqə, uşaq. Yəni, travma təkrarlanır, onu nəzərə alır. İnsan da şans verir. O da ana qayrısı görməz, sabah böyük problem yaradacaq. Başı bəla çəkən uşağını atıb mənə gedməz. Bir dəqiqə mənim üzr istəyirəm, Gövhər xanım. Başı bəla çəkimsə, o yolu o gedib. Gövhər xanım, bunun anası uşağını internata qoya bilər. Çünki 6 uşaq olub, deməli, vəziyyətə ağır olub, dövlətin himayəsinə verib, kölə atmayıb ki, bir. İkincisi, 6 uşağa baxıb bu adam. İndi əgər o himayəyi verirsə, dövlətə verirsə, bu uşağını atmalıdır. 4 bacı olmuşuq. Niyə mən? Niyə mən? Niyə ölən qardaşım? Nə olsun ki? Bir saniyə, xayiş edirəm. İcazə verək ki, bu xanım danışsın. Buyurun. Fatiməni atardı, böyük bacımı atardı, o böyük bacımı atardı. Niyə mənə atdı? Niyə səni? Bilmirəm. Heç sual verdim mənə. Bir saniyə, Gövhər xanım, icazə verin, lütfən. Yaxşı, niyə, soruşdun mu? Anana dedin mi ki, ana, niyə mən? Niyə mən atdın? Nə dedi sənə? Heç soruşmamışam, sual verməmişam. Həmşə qaçırdım internetdə, oxumaq istəmirdim. Qaçırdım, bizi tuturdular orada, polislər zarlar, təzdən qaytarırdılar ora. Oxumaq istəmirdim orada mən. Qardaşın da qaçırdı? Qardaşın da qaçırdı, hə. İkiniz bir yerdə. Nə deyirdi qardaşın? Oxumaq istəmirdi. Oxumaq istəmirdik orada. Anamız üçün darıxırdınız mı? Anamız üçün darıxırdıq, qaçırdıq oradan. Necə yatdınız? İlk gün sizi gətirdilər ora. Anam ağlatdı, anam gətirdi bizi. Ağlatdı, dedi, diyanım burada, gedib tikin alıb gəlirəm sizə. Biz də diyandıq, gəlmədi. Qaldız orada, sizi aldatdı ki, peçeni alıb geri gəlirəm. O gələn, gəlmədi. Reklamlar ayrıla. İkinci dəfə ailə həyatı qurduğuna görə övladından imtina etdi. Mən də internatda böyümüşəm, anam da məni aldı. 12 ildən sonra Maya oğlu Arif üçün bizə danışa gəldi. Uşağı istəyirdilər pulla, bilinəm uşağın taliyyəni. Onun oğlu həqiqətənmi bacısı tərəfindən satılıb. Az sonra bizə danışda. Maya, həqiqətənmi bacın deyirdi? Yəni ki, Maya özü bilirdi o haradadır. Bəlkə bilirsən, bizdən gizlədirsən. Amma olsun, bilmirəm. Bəlkə yoldaşına, yəni yoldaşın bilir, yoldaşına deyiblər, yoldaşın gizlədirsən. İndi yoldaşına bir yerdə yaşayırsan. Bəli. Uşaqları haradadır o bir uşaqlar? Yox, indi mən sıxılmazada qalıram. Yoldaşın bilir, xərclərə çıxdığına görə evə gəlmə, qoyma. Uşaqları da məktəbə aparma. Daha doğrusu elə deməyək, gəl, bu yanlış anlaşılar. Uşağını axtardığın üçün. Uşağımı axtardığım üçün. Çünki həyat yoldaşı deyib ki, mən o uşağa baxmayacam. Əgər sən onu axtarıb tapsan, səni boşayacam. O da deyib ki, mən axtarıram və gəlmirsən, o da sən o sözü deyib ki, yoxsa bura gəldiyin üçün deyil. Mən də boşanıram. Uşaqlarımı üçün də istəyirəm. Uşaqlarımı atmam, üçün də istəyirəm. Ayrı xanım, mənim sənə sualım var. Xaric edəm, cavab ver. Birinci əlində neçə yaşamısan? Mikrofon. 7 aylıq hamilə qoyub gedib mənə. Qoyub gedib. Ondan bir dənə uşağım var, düzdür mü? Bəli. 12 ildir onu atmışsan, başqa bir ərə getmişsən. 12 il atmamışam. 2 il anamın yanında qaldım, sonra çıxıb getmişsən. Sonra ərə getmişsən, ikinci ərə. Ondan da 2 uşağım var. İndi burada özün dedin ki, mən ərimdən də boşanmaq istəyirəm. Düzdür mü? İşə girmişəm, 300 manat maaş alacaqam və o 2 uşağı nə edəcəksən? Onları da götürəcəm özündən. İki uşağı da özünü saxlayacaqsın. 300 manat pulu ilə. Ev kirayəsi verəcəksən. Belə fərasətliydim birincisi, bir dənə saxlayacaqsın. Yox, 300 manatı ev kirayəsi verəcəksən. Onun heç bir aidiyyatı yoxdur. Onu saxlaya da bilirlər. Nə qədər ailələrdə var, bunu saxlayır. Amma mən... Atamın evi var, atamın evində. Və sizin birinci uşağınızın aqibəti haqqında heç nə bilmirsiniz? Yox, heç nə bilmirəm. Bəs sizi atınızın evinə qoymurlar axı. Özünün də evin yoxdur. Bəs bu yazı uşaqlar harada qalacaq?
sən də aparıb onu internata qoyarsan da. 300 manata, 3 uşaq, ev yox, eşik yox, heç nə yox. Saxlamaq olmaz. Məni deməyin, niyə ki? O bu dəqiqə elə bir vəziyyətdədir. Onun üçün əsas məqam övladına qovuşmaqdır. Mən başa düşürəm, o qeym məvaciblə yaşamaq çətindir. Ancaq ruzun da Allah verir. Bu insan bu dəqiqə nə qalmaq haqqında düşünür. O fikirləşir ki, övladım mənə qovuşsa, işdə tapılar, evdə tapılar, hər şey olacaq. Yox, Allahdan buyurun. Yani Eylül Bey sözünü qəbul edirsiniz, nə də mənim? Bizlə razı deyirsiniz. Mən razı deyiləm. Bəziləri yazır ki, Şəfiqə xanım yaxşı ki, aparıcıdır, heç kim gəlməz. Şəfiqə xanım, az oxuyun da onları. Xoşqədəm xanım, mən söz edir, cavabını verirəm də. Bəziləri yazır qəddardır, bəziləri yazır belə işlər olur. Yox, məsələ ondadır. Həqiqətin gözünün içinə düz baxaq. Şəfqə xanım, həqiqət odur ki, bu qadının valideynləri, yaxınları tərəfindən atılıb, uşaq evində böyüyüb və sonra da ailə qəbul edib. Böyüsün də uşaq evində. Uşaq evində böyüyən insan əlifə... Öz evladını atıb ələ getməz. Yox, öz uşağını daha çox ana qayğısı nəhat eləməlidir. Xoşqədəm xanım. Daha çox istəməlidir. Bunun ikinci yoldaşı dürüstcəsinə buna deyib ki, evladımı qəbul eləmirəm. Əvvəlcədən buna deyib, bu bilirdi hansı addımı atırdı. İndi də deyir ki, yoldaşım deyir ki, sən onu axtardığına görə sənə qəbul eləmirəm. Uşaqdan imtina edəmi? Kifayət xanım, uşaqdan imtina edək də, mən belə başlayacağım. İmtina eləyim də, bu eləyim də imtina. İndi üçündən imtina edəyim. Bir dəqiqə mən bir söz deyim. Yox, imtina edilsin bu uşaq. Uşaq hara öyrəşibsə, Özgədəm xanım, əzizim, uşaq hara öyrənibsə, hara bağlıdırsa, uşaq əşya deyil, buradan alıb, ora verəsən, oradan alıb. Heç bir uşağa nə xala, nə bibi, nə nənə, nə dayı anası kimi baxa bilməz. Baxıb. 12 yaşı var, uşağın indi 12 yaşı var, bu da istəyir ki, uşağını getsin ailəsini qapanmış ailəsini. Bu niyə, mən anlaya bilmirəm. İndi 3 uşaq qalacaq ortalıqda, xoşqədəm. Niyə də gedəcək, kim baxacaq o uşaq qalacaq? Bir uşağına baxa... Niyə baxa bilmir? Kifayət xanım, ağlı başında... Niyə baxmadı bir uşağa? Bir uşağa ona görə ki, ailə qurduğu şəxs imtina etdi, gətirmə dedi. Bu da rayondan gedən bir qız idi. Bu fikirləşdi ki, hər tərəf qınaq eləyəcəklər. Deyəcək, bu ikincidən də ayrıldı. Ailə qəbul etmədi, ailə yaxınlaşmadı, ailə qucaq açmadı. Kişi də ayrılır baxmayacan da, kişi özü deyirdi. Ayrılıb nə zaman? Uşağına qovuşmaq istəyir, ona görə ayrılır. Bunu birinci gün İmtina verilmirdi. 9 il sağlamışda mən kurartan qalmışam. Gidin qonşularına. Ey, də harada qalmışsan? Bir evin var sənin. Yoldaşım benim. Yenə sığınacaqda qalırsan da. Çox məmgün mən gəlir. Olan mı olur, keçən keçirəm. Biz boşanarıq. Onlar boşanmayıblar. Birinci gündən demişlər olmayı. Uşaq evlərinə atılır. Bir saniyə, bir saniyə görək olan olub. Biz belə də humanizmdən danışırıq. Allah özümüzə baxır, bizə səlayətcad verilmir. Həyatda olan şeylər deyil. Sən olsun bu iki uşağı. İki uşağı nə qədər iki uşağı olmamışdır. Bir dəqiqə, bu kişi deyirdi ki. Görək, bir digərlərinin fikri nədir də? Mən istənirəm, valla istənirəm. İstənmə, bir dəqiqə, döz, bir dəqiqə, döz. Yəni, bugün buna heç kimi bəraat qazandımır. Hamı bilir o səhvdir, düz yolda döyür, yaxşı ana döyür, bunu bildik. Amma bu günləri hamımız onu üstünə düşmüşük. İndi o səhv edib. Yox, başını sığallamaq lazımdır. Sadəcə balasını istəyir. O necə saxlayacaq, nə tək saxlayacaq? Onu özü bilər, Allah bilər də. Bugün ona kömək eləmək lazımdır ki... Gələcəyinə bütün analar belə uşaqların atsınlar. Yox, Şəfiqə xanım, elə bir şey olmur. Sadəcə olaraq o atmaq istəyən analar bugün buradakı münasibəti də görüb və atmayacaqdır. Bu ananın çəkdiyi əzabları görüb atmayacaqdır. Öz-özünə yaradı o əzabı. Atan analar da gedib uşaqlarına sahib duracaqlar. O uşaqlar sabah o taliyə yaşamayacaqlar. Və bu qadını bu göz yaşlarına boğan o kişi ki var, qərar verdi ki, mən səninlə ailə qururam bir şərtlə. Birinci kişidən olan uşağını istəmirəm. O cür kişilər varsa da onlar da utanacaqlar. Utanacaqlar. Mən burada bir yol görürəm. Bu kişini bununla barışdırmaq lazımdır. Və kişini başa salmaq lazımdır ki, bu da bunun uşağıdır. Qəbul elə. Belə bir şey olunsa, bu ailə olacaq. Və o uşaq da qayıda bilər. Yox, olmasa, o çətin məsələdir. O, ora getmiş olsa da o kişi ona baxmıyor. Sən əgər həyat yoldaşınla hələ uşaq tapılmayıbdır, uşaq tapılarsa, həyat yoldaşın səncə razı olacaq bir arada yaşamağa? Başa salmaq lazımdır, başa salmaq. Düzdür, bəlkə razılaşmaq olar. Bircə saniyə, Elnurə bağlanacaqdı xəttə, amma mən günlər öncə burada bir axtarış var idi. Gəlsin o xalçanın rəsmi
Amerika'da ermeni tərəfindən satılıb, hərraca çıxarılıb, bizim Azərbaycanlımızı almışdı. Burada yazılan bax, bu ad ki var, onu Elşad müəllim özü qapatmışdı ki, müraciət edənlərin dəqiq olduğu, yəni həqiqətən bu xalçanın əsl sahibi ortaya çıxsın. Hələ də axtarışlarımız gedir və bu materialı hazırlayan Müsalə xanım da öz tərəfindən axtarışlarını aparır, bu öz yerində. Bugün mənə dedilər ki, bir nəfər deyir ki, o xalça, daha doğrusu bir çox məlumatlar vermək istəyir və hal-hazırda xəttədir, hardan zəng edib. Söhrab dayı, xoş gördük sizi, hardan zəng etmişsiniz? Salam, xoş edəm xanım, Xaçmazdan. Xaçmazdan zəng etmişsiniz. Bəli. Qarabağ xalçası olduğu deyilir, amma Xaçmazdan zəng gəlir, maraqlıdır. Mən həmin xalçanı, o xinalıq tərəfdə bir haput kəndi var. Bəli. Qubanın haput kəndi. Ha, orada Əli kəndində direktor işləmişəm mən. O işlədiyim müddətdə bir nəfər xalamın qaynatası var, xalam oğlunun qaynatası. Onlarda qonaq idim mən. Təsadüfən Yusuf adında bir kişi gətirib mənə həmin naxışları göstərdi. Dedim, müəllim, bax görün bir bunlara. Bu naxışlar necədir? Bu xalçanın naxışlarını mən özüm hazırlamışam. Eyni ilə bax necə orada göstərdi, həmin naxışlardır. Yəni, ola bilər. O kəndin əhalisi də xalça toxumaqla məşğuldur. Yəni, siz deyirsiniz ki, bu xınalığa aiddir? Xınalıq yox, Qubanın haput kəndi. Qubaya aiddir. Bəs o zaman necə Qarabağa gedib çıxır? Həmin adamlar köçəridirlər. Ola bilər ki, onlar gedirlər Qarabağ tərəfdə, orada o xalçanı satırlar. Bəlkə də indi necə olur, deyə bilmərəm. Amma fast o naxışları mən toçunu ona oxşatdım dəqiqliyinə. Deyə bilərəm ki, dəqiqliyindən gördüyümü axır heç yoxluğundan deyiləm. Yəni, mənə o kişi naxışları göstərdi. Yəqin ki, o kişi həyatda deyil, hə? Yoxsa həyatda? Yox, həyatda deyil, oğlu, qızı var həyatda. Onlar, inşallah, bizə baxırlar. Baxırlarsa çox maraqlıdır, yəni, maraqlıdır. Həmin cəmaat özləri də bəlkə baxırlar baxmağına. Mənə şəxsən ayrıca göstərdi ki, bunu mən hazırlamışam, bu naxışları. Bax, görün, müəllim, nə gədim, mən dedim, aydın. Çox gözəl. Doğrudan özün hazırlamışam. Aydındır, Söhrab dayı, çox təşəkkür edirəm. Diqqətinizə görə çox minnətdaram, əziz tamaşaçılar, araşdıracaq. Amma yenə də mən çox istəyirəm ki, bu xalçanın müəllifi, sahibi, hansı ailəyə məxsussa, hər hansı bir məlumatınız varsa, zəng edin bizə. Maya. Mayanın bütün həyatını bizə üzünün göstərilməsini istəməyən bir nəfər, bir qadın danışdı. Ona görə sual verirəm. Maya, bütün danışdıqların doğrudur, hə? İki yaşında uşağı gəlib götürmüsən ananla. İki yaşında uşaq. Uşaq iki aylığında verdin anana. İki aylığında. İki yaşında, bayaq iki yaş deyirdin də, amma mən bəzi faktlar bilirəm, onun üçün deyirəm. Deyirəm ki, iki aylığında uşağı verdin anana, getdin. İki yaşında geri qayıtdın. Uşağı götürdün. Neçə müddət sənin yanında qaldı? İki aylığında anana verməmişəm. İki yaşına qədər mən anamın yanında qalmışam. O evdə qalmışam. O ailə qurduğun oğlandan. Neçə il sonra, ayrıldıqdan neçə il sonra ailə qurmuşsan? Uşağın iki yaş oldu, ayrıldı. Yox, mənim sualıma cavab. Ayrıldıqdan neçə ay sonra? 2007-də ailə qurmuşam. 2007-də. Neçə ay sonra ayrıldın? Ay, il. İkildi, iki il sonra ailə qurmuşam. Seymur. Gəlin bura, çünki bağlantı olmalıdır Maya ilə bağlı. Siz də gəlin bura. Varmı bizim xatırlatmamız? Dərhal xatırlatmaya keçək. Ərdahana oğurlanaraq aparılır. Günlərlə, həftələrlə orada qalır. Sonradan Azərbaycanda gördünüz studiyamızda Seymuru. Seymur əslində aparılıb mı, yoxsa özü mü gedib, bu bir planıydı mı, həqiqətən mi o üç kişi vardı və ya o qadın vardı, çox sirlər açılacaqdı burada. Seymur. Bütün danışdıqların doğruydu, hə? Bəli. Həqiqətən də o üç kişi, o bağlı qadın. Bəli. Həqiqətən də Ərdahanda bağlı qapılar arxasında saxlanıldın. Həqiqətən də o bağlı qapılar arxasında bir Azərbaycanlıyam, 20 ildir Türkiyədə yaşayıram deyən o qadın sənin qaçmana kömək etdi.
Belki orada kimse sana deyibdi ki, Seymur gel gedek, malicem var Türkiye'de, yardım edeceğim. Ve sen de onun için gitmişsin oraya Seymur. Hayır. Ben istedim ki, birinci sujeti biz izleyelim. Birinci sujet gelsin ekrana. Seymur, o sujet gelene kadar. Demeli, fevral ayının 18'inde, he? Mikrofonu götürün. 18'i saat 11-12 radelerinde. Bitmişti. Həftələr sonra Seymur'un səsi Ərdahandan gəldi və güya deməyim, Seymur'un danışdığına görə 3 kişi və 1 qadın Seymur'u Azərbaycandan qaçırır Ərdahana. Qısaca bir o getmək hissəsi var, oradan izləyək. Necə oldu ki, birdən-birə tərk etdin ailəni, evi? Onlar birdən-birə bazarda gəlib səni necə tapdılar? Yox, bir nəfər qadın, 3 dənə cavan aldı. 8 kilometr tərəfdən. Dedi, ustasın, dedim, bəli ustayım. Dedi, günü 50 dolar olsun, nətər olur? Dedim, lap yaxşı. Gedək, işlə. Dedim, mən gedək də. Getdim, dedi, sən orada çatan kimi 5-6 gün işlərindən sonra 1000 dolar nağd göndərəcək. Qalan da 10.000 dolara yaxın. Göndərəcək aləvi. Sən hər ay 10.000 dolar göndərəcək. Hər ay? Hər ay 10.000 dolar göndərəcək. Mən də inandım yenə. Evə dedin ki, Mərdəkana? Mərdəkana etmişəm evə. Amma Gürcistana gedirdim. Gürcistana gedirdim. Və getdiniz. Kim var idi yanınızda siz gedərkən? 3 zamanadan bir dənə də qadın xəlal. O qadın necə bir qadın idi? Üzü bağlı bir qız idi. İsfət. Oğlanlar da böyle pencəyli, birində plaş vardı zaten. Və getdiniz Gürcistana? Və oradan da keçdi. Orada yedişdi təzdən. Mənə təşkil edir, gəl çörəyi, yolda bir də deyanmıydı. 30 ürün məyə təzdən bir də siki təşkil edir. Orada da yedim, bir məyə paxım edir. Özəyə görüşdüm, mənə sözü dedi, hiç qorxma. İçdim mən də. Oğlanın üçün təzdən yenə piyano oldum. Qayt edici, obsi öz dillənirdi ki, yuxu tutacaq. Bir daha işləmi, yuxu. Yuxu tutacaq. Hansı dillə danışırdı? Gəl türkçündə, qadın türkçündə dedi ki, yuxu tutacaq. Qadın. Oradan keçib, tamacın içindən, Türkiyənin tamacından baxdım, çıxana sonra. Orada dedi, pasaport var. Belə 50 metr dala gəlirlər mənlə. Məyir əli verirdilər. Sən özün birinci keçirdin, sonuna gəlirlər. Sonuna oradan gəlirlər. Onlar səninlə bərabər keçdilər Türkiyəyə? Türkiyə, onlar mənə keçdən sonra dedi, bizə gəlir, sən keç. Keçdən sonra iki nəfər zaman adam. Abi dedi, ustasın sən. Dedim, əfəndim, ben. Hava, otur. Oturdum. Sonra oturan kimi də bıraq içindən gözümü bağladılar. Bir dənə o bildim, qaz kimi nəyib, sıxırdırdı xasın. Özümdən getdim. Bütün bu danışdıqların hamısı doğrudur. Həm də o doğrudur ki, ana öz uşağından imtina edib, hə? Mikrofonu yaxın tutun. Xayiş edirəm, hər dəfə təkrar edirəm. Mikrofonu yaxın tutun. Ailə səhbətini salmayaq ona. Həyat yoldaşınız gəlir sizin üçün. Uşağını istəyir, görmək istəyir uşağını. Görsün, barışdı. Niyə ki? O uşağını görmək istəyir. Və deyir, mən sizə dedim ki... Barışdı, barışmış o. Ailənin söhbətini qatmıyorum. Necə yəni barışdı? Uşağı niyə göstərmirsiniz? Peşman olun. Peşman olun. Gəlin bura. Sən də peşmansan. Nədə, palama görə. Üzünü göstərməyək, Şahin. Vay, mənim sözüm yoxdur sənə. Palama görə. Əyləş. Axşamda dağılır. Üzünü göstərməyək, qadın. Niyə uşağınızı atıb getmirsiniz? Mən mikrofonu tutmuşam. Uşağımı atmamışım, təşkədəm qanım. Zorla uşağı aldılar? Zorla aldılar, bəli. Verməyib, mən uşağımı verməyib. Amma bu şəxsin xəstə olduğunu bilib başmışsınız? Xeyr, xeyr, onun içkisinə görə. Xəstə olduğuna görə yox. İçki içirdi? İçki içirdi, bəli. Neçə il uşağını görmürsən? 2 ildir. Bəs ikiyi necə dözdün? Gələrdin qapısına? Qardaşım dəfələrdə gəlib verməyiblər, gizlədiblər uşağı. Barışıblar, Xoşqədəm xanım. Heç bir. Xoşqədəm xanım, indi barışıblar. Mən istəyirəm barışsın, əgər söhbət uşaqdan gedirsə, o balaca uşaq üçün həm də
Seymur da xəstədir. Bilirsiniz ki, hepatit xəstəliyindən əziyyət çəkir. Orqancı olmasa barışmalı heç bir şey əhəmiyyəti olsun. Söhbət hepatitdən getmir. Təkcə hepatitdən getmir, əlbəttə içkidən də. Yox, problem ona görə yaranmışdı. Onun dedikləri açıqsa demiş, keçən dəfə də danışdı. Onun dedikləri hamısı sayıqlamadı. Yox, xahiş edirəm. Xeyr, o sayıqlama deyil. Sayıqlayan adam o nə deməkdir? Onun şəxsiyyət vəsiqəsində, pasportunda, deməli, bütün o peçatlar, möhürlər, hara gedib, harada... Şəfqə xanım, siz hüquqşünassınız da. O dedi ki, mənim yanımda gediblər, dünən kadrları qoysaz, deyəcəksiniz. O elə bir söz dedi ki, burada mənə dedilər ki, get, Gürcüstan sərhədini keç, orada görüşərik. Ancaq danışanda nədir? Bunlar məndən bərabər getdilər, yolda ayıldım, bir deyişdim, getdim, keçdim. Onun dedikləri bir-birini tutmur. Ay, balam, o Ərdəhana niyə gedir ki? Elə burada gedib Bakın kəndlərindən birində oturardı, gizlənərdi. Və yaxud Rusiyaya gedərdi. Ərdəhana niyə gedib çıxır ki? Söz deyim, bu efir vasitəsilə mən Xoşqadam xanımdan Xəzər TV-nin rəhbərliyindən minnətdarımı bilirəm ki, mən bir ay 15 gündə mən nə çəkmişəm, ailəsi nə çəkib, anası nə çəkib, uşağı nə çəkib. Mənim sualıma cavab verin. İstəyirsiniz bu ailə barışsın? Mən istəyərəm. O çarəsi var. Mən o bir dənə nəvəmin xatirinə, məsələn, oğlumun... Mən, yox, siz malicəsini istəyirsiniz. Bəli, bəli, malicəsini, mən həyatımın lazım olsun. Var, əlbəttə ki, hicran, hepatit xəstəliyindən Hicran Xıdırova kimi Azərbaycanın böyük bir mütəxəssisi var. Hətta mən istəyirəm ki, Hicran xanımı bağlayasınız Efirə Şahin. Hicran xanımı bağlayaq Efirə. Razısanmı bu şəxslə barışmağa? Xeyr, xoş gedəm xanım. İndiyənə kimi razı idim, o çıxdı Efirdə məbiyaldır elə. Xeyr. Mən də razı deyiləm xanım onlarla barışsın. Ona görə ki, indi kişi, bilirsən, xanımın tərəfindən deyirəm. Mən istəmirəm o kişi ilə barışsın. Bilsən, niyə deyirəm onu? Ona görə ki, indiyə kimi öz arvadının, öz gəlinin haqqında başqa söz deyib. Bugün gəlib burada oturur. Gəlin, efir arxasında baş verənlər lazım deyil belə şeylər. Efir arxasında. Yox. Əgər barışan adamdırsa, belə olmaz elə şeylər. Səmimiyyət deyilən bir şey var. Qadınlara səmimi olmaq lazımdır. Bugün ailə daxili konfliktlər, zorakılıqlar, qətillər olur. Ata zəmanət verir, sabah o tutaq ki, xanımına qarşı bir xoşa gəlməz hərəkət. İçkidən söhbət gedirsə, içki müalicə olmalı. Ata zəmanət durur, sabah qıza qarşı bir şey olsa, siz cavab deyə olarsınız. Mən zəmanət dururam, mən 60 yaşım var, mən bəyəq dedim, əgər o dediyinə, mən dediyimlə oturub duracaqsa, bu efir vasitəsi deyirəm. Heç bir onun başından bəlkə bir tük də əksik olmaz. O necə müəyyən edə bilərik ki, o sizin dediyinizlə oturur yoxsa durmur? O, hər halda bu... Bu obyektivliyi necə bilərik? 12 ildə oturub durub ki, bundan sonra da oturub durar. Yaxşı, siz o xanım olmayanda danışmışsınızsa xanıma qarşı. Və niyə onda obyektivliyi qorumadınız siz? Aqsaqqalsız axı, niyə qorumadınız? Mən onun haqqında heç bir informasiya verməmişəm. Bir yaq dedim, o uşağı travma alıb, o getdiyinə görə öz oğlu travma alıb. Xoşqədəm xanımda çəkilişdə bir kəlmə ana adı çəkəndə... Siz aqsaqqal haçan o uşağı apardınız, anası ilə görüşdürdünüz, obyektiv yanaşan kişisiniz? Mən aparmamışam. Niyə aparmadınız? Bir dəfə qardaşı gəl. Niyə aparmadınız? İki gündür ana buradadır, niyə gətirməndiniz? Niyə aparmadınız anasını görsün? Niyə oğlunuzun tərəfi tutur? O istəmədi. Kim istəmədi? Uşaq istəmədi. Bu qədər də olmadı. Özünüzə sərf edən hər bir şeyi deyirsiniz. Bilirsiniz da var, mən bu xanım bura gəlincə, bunun haqqında tamam ayrı fikir deyirim ki, bu ailəyə başqa cürdür, qaynafıya hörmət eləmir, ərə hörmət eləmir. İndi görürəm ki, bu qadında günah yoxdur, günah bu qaynafıda o ərdədir. Və sağ olun. Bunlar qoğublar onu etmək. Yox, 2 il uşağı görməyib, bir dəfə barış verməmsiniz, bir dəfə uşağı aparmamsınız. Bu istiqamətdə addım atmamışsınız, indi gəlib mənim üçün obyektivi təmin edirsiniz. Mən aparmaq... Əgər uşağınızı, oğlunuzu müalicə etmək lazımsa, deyin, mənim oğluma müalicə lazımdır. Yox, əlbəttə ki, müalicə onu mən o kişiyə söz vermişəm ki, yardım edəcəm. Mən aparmamışam, düz Elnur müəllim, amma o anaydı. Mən ana olsam... Dedi də, qardaşım da gəlib. Yox, qardaşın özü gəlib. Mən qardaşına yox, bəlkə atasına da qıymaram mən nəvəmi. Aqsaqqal, böyüksüz, böyük addım atın. Yox, siz Aqsaqqal düzgün danışmırsınız. Özür istəyirəm sizdən. Bir dəqiqə özür istəyirəm, bir dənə sualım var sizə. Neçə ildir oğlunuz içir? Oğlum bu xəstəliyə duçar olanlar ki, olmaz axı, gələsiniz vaxtında oğlunuzu müalicə edəcək. Gəlin, belə, Hicran Xıdırova xəttədir. Mən eləmişəm. Bəlkə də onun kurs müalicələri, mən Almaniyadan 10 günlük yolu 3 günə gəlmişəm mən. Mən 20 ildə avtoturla məşğulam, bəyək dedim, dəfələrlə İrana aparmışam. Türkiyə, onun
Rengin kağızın əkilməsin. Mən Türkiyədən, Tehran'ın... Atanız da buradadır, hə? Gəlin, gəlin studiyaya. Bir saniye. Qoydunuz da, düzdür mü? Kefinizden koymadınız ki, Seymur'un problemi vardı qoydunuz da. O problemsiz değildi ki. Yani onu mən başka xəstələr kimi deyir, o dondurulub, ona yüngül mənatıya patyaşka lazım. Olsun, Seymur'un bir saniye, xayiş edirəm, bir saniye. Seymur'un itməsi sizə necə təsir elədi? Mikrofonu götürün. Onun itməsini gördünüz, uşaq da bu kişinin evindəydi. Bu kızı niye götürüp gelmedin o kişinin evine ki? O kürəkənim itibdi, bu uşaq bu dəqiqə ağır vəziyyətdədir. Heç olmasa anası ona dəstək dursun. Axır vaxtlar bilmişik. Axır vaxtlar niye deyirsiniz? Bu kişi bir ay yarımdır burada studiyadadır. Hər gün əlində şəkil, mən də ki maşallah iki dəqiqədən bir itkinlər deyib bağırıram burada. Niye? Bax mən deyirəm ki, hamı o kişinin üstünə düşür. Ama bu, sizin nəvəniz o kişinin yanında kalmıştı. O nəvə atanı itirmişdi. Niye bu kadını elə bir, belə deyək, insanlar pis gündə hətta düşmənlər belə yaxınlaşır. Hətta münasibətləri pis olan insanlar belə pis gündə, bir-birinin pis günündə gəlib bir-birə əl tuturlar. Siz o kapıya gedib bu oğlanı soruşsaydınız, nəvənizlə də görüşəcəydiniz, bəlkə elə münasibətlər də bu həddə gəlməyəcəkdi. Niye eləmədiniz? Allah hoş qədəm xanım, siz o... Oradan interviyi götürəndə mən o verilişi görmüşəm. Onda da uca gördüm öz evindədir. Ona qədər mən televizoru baxmamışam, görməmişəm onu. Yaxşı, bəs sonra niyə getmədiniz? Bildiniz ki, o itib, sonra tapılıb. Sonra niyə getmədiniz? Ara gedirdim. Evlərinə. Evinə gedərdi. Sizin nəvəniz var idi orada, o kişinin yanına getmirdin ki, bu oğlanın yanına getmirdin ki. İl yarımda, iki ilə yaxın. Nəvəmi bir dəfə gətirib göstərməyən adamın qapısına mən necə gedim? Qızınız özü evdən gedib, yoxsa qovublar? Şəfiqə xanım, axı bu da... Bircə söz soruşuram. Qızınız özü evdən gedib, ya bu kişi qovub? Mən aparmışam qızımı. Niyə aparmışsınız? İşdən gəldi qızım, gəlmişdim Bakıya. Deməli... Qısa dedi, konkret qısa. Ayırıb qoymuşdular, bunların iki mərtəbə evi var. Biraz çox qısadan, şimdi digər talələr deyil. İki mərtəbə var, apa ikinin birə otaq idi. Ayırıb qoymuşdur, o qız işdən gəldi, qız sumkasından çıxartdı bu boyda yavan çörəyi. Dedi, ata, mən bununla işə gedib gəlirəm. Mən qızımı götürüb aparanda uşağı da qaçırtdılar, vermədilər, gizlətdilər uşağı. Bax, vəziyyət belə olub. Harada gizlətdilər? Bilmirəm. İkinci dəfə gəldi, siz çəkiliş aparan otaq evə. Bu paltarlarını götürmək, yay paltı, yay, də ucaq. Bir saniyə. Bu onda gördüm, piyan vəziyyətdə həmin evdə yatıb. Ha, bu oğlan. Ay, bə, sənin nəvən orada ac qaldı axı. O piyan vəziyyətdə yatır, sənin nəvən ac qaldı. Qızı və apardın, bir parça çörək yiyirdi. Bəlkə o uşaq o parça çörəyi də tapa bilməyəcək. Sonra uşağın dalıca gəldi. Şəfiqə xanım, mən istəmirdim ki, qızım boşansın, qızım... Hansı ata istəyir? İndi istəyir, qızda aranıb düzəldiydin, barışa qız uşağı papaq dör başdan başa qoysun. Doğrudur, bizim atalarımız... İndiyə qədər də gözləyir, məqsədi o olubdu ki, geçsin, müalicə olsun, bəlkə ağlı başına gəldi, bəlkə... Barışsınlar da, barışsınlar. Yox, o... Alkoqalizmdir. Onun sayıqlaması da odur. İnanın odur. Bu gedib bu adam. Nə sayıqlaması? Gedmək gedib, onu heç kim aparmıb, özü gedib. Şəfiqə xanım. Biz necə kömək eləyə bilərik? 9 uşaq, 10 uşaq böyütmüşəm. Bu axırıncımdır. 9-u da. Həm psixoloq, həm də gedib. Deməli, 4-ü oğlanda 6-sı qızı. Hamısı ailəli, evli eşidir. Gəlin, gəlin artıq bunu bir kənara qoyaq. Elnur müəllim, necə kömək etmək olar buna? Birinci orada Hicra xanım kömək edə, iki psixiatr lazımdır bir mənalı şəkildə, psixonarkoloq lazımdır, ona kömək eləsin, bir də psixoloq. Üç dənə mütəxəssis olmuş deməli. Yəni bizim gözəl bir həkimimiz, psixoterapiyyət Araz doktor. Araz doktora deyərik, mərkəz olaraq onun psixoloji rehabilitasiyasını biz götürərik, Hicra xanımdan da xayiş edərik, onun müalicəsini. Hicra xanım indi xəttədir, Hicra xanım xoş gördük sizi. Dünən də sizin bəxtinizdən veriliş, bu texniki qısır oldu studiyada, biraz gec efirə getdi. İnsanlar da bilmədilər ki, Mirzə Hüseyin, inanın mənə ki, o qədər sevinirəm ki, ilkin mərhələdə artıq Mirzə Hüseyin bütün o ağır yolları, ağır vəziyyəti kənarda qoyub, gözünüz sizin də aydın olsun, bizim də, Mirzə Hüseyinin də. İndi bugün başqa bir şəxs var burada, Seymur. Mən onun atasına söz vermişdim ki, əgər oğlun tapılarsa... Biz onun xəstəliyinə kömək etməyə çalışacaq. Necə idi Hicran xanım? Xoşbəndim xanım, çox sağ olun ki, mənə yenə etibar edirsiniz. Yəni, öz üzərinizə düşən misiyada mən də istəyə yardımcı olmağı
Mən verilişinizə çox diqqətlə baxıram. Ata dedi ki, mən onu dəfələrlə müalicə etmişəm, İranda, Almanyadan dərmanlar gətirmişəm. Və indi mənə sadəcə gündüz bir müalicə lazımdır, müdafiə lazımdır. Çox sağ olsun Elnur doktor ki, həmişəki kimi çox düzgün bir yol təklif etdi ki, eyni zamanda həm psixonarkolog diğer problemini həll etməklə yanaşır. Biz də qaraciyərlə bağlı problemləri həll edək. Çünki o istifadə edərsə, o qaraciyərin zaten müdafiəsinin Sabah göndərək mi? Sabah göndərək mi? Bəli, bəli. Sabah mən Onda Hicran xanım, sabahlar Seymur gələcək yanınıza. Hələlik heç bir bu barədə artıq mən müzakirəni dayandırıram. Çox təşəkkür edirəm. Siz də deyirsiniz ki, əgər o... Çox sağ olun Hicran xanım. Əgər o sağalarsa, barışıq olacaqdır dediniz. Mən bir xahişim var. Geçsin, malicə olursun, bu da insandır. Qayıtsın düz yola, arağı açsın. Ondan sonrası baxar, bir də ki, uşağı... Siz inanırsınız, Seymur həqiqətən Ardahana qaçırılıb, aparılıb? Onu mən deyə bilmərəm. Evdə nə baxsa yalan danışıbdır sizə? Pasiyan yalan danışır, da içkili olurdu. Onun hiç ayaq vaxtı olurdu ki, o düzdə danışa. Eləncini bir də gördüm, gelir. Bütün televizor seyircilər qarşısına söz versin ki, arağı tullayacaq. Yox, o elə deyil. O malicə olunmalıdır. Onu da artıq malicəni biz kömək eləcəyik. O söz verməklə malicə olunmur, ey. Söz verməklə. Nəysə, burada hələlik saxlayıram mən. Burada hələlik saxlayıram, xahiş edirəm. Daha heç bir müzakirəyə ehtiyac yoxdur, amma mənə bir söz verin. Bu qadın bugün uşağı ilə görüşsün. Mənə söz verdi hər ikiniz, o uşağı bura gətirmədiniz. İndi mən sizdən xahiş edirəm. Studiyaya gəlmədən. Bu qadın bugün gedib öz övladını görsün. Siz də atasınız. Övladınız itmişdi, bir ay yarım burada göz yaşı töktünüz. Oysa anadır. Görsün. Bir də indi bir də müəlliməsi ilə əlaqə də saxlaya bilər. Bir də o müəllimə kimdir ki, ananı baladan ayırır? Mən deyirəm ki, bu kişi həyat yoldaşı da burada, qız da buradadır. Ana 2 ildə öz övladını görmür. Ataydın, çıxdın övladın üçün ay ata, burada göz yaşları töktün, mən alqışlayıram, elə də olmalıydı. Övladın sağalması üçün Almanyadan belə getdin, dərman gətirdin. Bu da anadır. 2 il bir ananı öz balasından, yavrusundan necə ayırmaq olar? İndi icazə ver, qoy bugün geçsin, övladını alsın qucağına, yatsın onunla. Mən gözüm üstü. Gedin. Belə baxırsan adam, həqiqətən dəhşətə gəlir. Gəldi, qızın da özü apardı. Belə atalar var. Əlbəttə ki, belə ataları alqışlayıram, amma təkcə belə atalar yox. Bax, belə yoldaşlar da var, həyat yoldaşları da var. Həyat yoldaşları da var. 8 ildir gözünün nurunu itirib də Əminə xanım. 8 il. Qardaşı üçün də gəlib sən axtarır, amma neçə illər öncədən müraciət edibdir, hal-hazırda da axtarışı gedir. Bu kişi, dünənki kadrlar gəqin ki, tamaşaçılarımızın yaddaşından uzun müddət silinməyəcək. Həyat yoldaşı ağlayarkən onun göz yaşlarını sildiyini gördünüzmü? Belə həyat yoldaşları var, Seymur. Sənin həyat yoldaşın belə olsaydı, bəlkə sən çoxdan çıxıb gedər. Dünən göndərmişdik Cahid doktorun yanına. Var mı görüntülərimiz, Şahin? Çox istəyirdim ki, çox istəyirdim. Görək Cahid doktor nə deyib. Xəstəmizi müayənə etdi Əminə xalanı. Təəssüflər olsun ki, əlimizdən gələn bir çarə yoxdur.
Her televizora çıxdığımda, programlarda fırsat tapdıqca bildirirəm ki, bəzən irsi xəstəliklərin müalicəsi olmur. Əminə xanımdakı da problem irsi xəstəlikdir, toyuq körlüğüdür. Toyuq körlüğü bəzi insanlarda Əminə xanımda olduğu kimi görmənin tamamen itməsinə səbəb olur. Bəzi insanlarda qismi azalmasına səbəb olur. Təəssüf ki, təkcə mənim əlimdə deyil. Dünyanın heç bir ölkəsində və heç bir mərkəzində, heç bir xəstəxanasında Əminə xanım kimi toyuq körlüğündən görmə mərkəzindəki bu qədər ciddi dəyişikliyi olan və görməsində bu qədər dərəcədə itirmiş insanı görmə bərpasını edəcək heç bir müalicə və heç bir əməliyyat üsulu yoxdur. Günümüzdə müasir tipdə hələ ki bunun çarəsi yoxdur və üzülərək bildirmək istəyirəm ki, Əminə xanıma mən kömək edə bilməyəcəm. Sağ ol. Allah sana kömək olsun. Allah sana can salamatı versin. Bağlarından yarayasan inşallah. Qardaşını yola salarkən xatırlayırsan o günü? Onu mənim gözüm görürdü ya. Subay qız idim öz evimdə, ata evimdə idim. Bilmirdim mən belə var. İndi qardaşım istəyirəm ki, gəlsin qardaşım üzülməsən bu gün də məni görsün. Ben açık gözle onu göndermişim. İstini istirem ki kardeşim gelsin bugün de beni görsün. Oğlu baktı sen baktın. Biz ata lazatı görmedik. Ata kaygısı görmedik biz. Bilmedik ki atamız ne renkdedir onu görmedik biz. Bir işe istirem ki atam kardeşim bu vakta gelsin beni bu vakta. Böyle gözlerimi bu vaktimde gelsin beni. Neçeydi kardeşinizi aktarırsınız? Kardeşim 5 ildir gelmişim de 12. ilde size müracaat edemeyeceğim. 2011. ilde. Bari ondan size müracaat edemeyeceğim. 2011. ilden Emine Hanım öz kardeşini aktarır. Giderken gözleri görürdü. Bari görürdü, görürdü. Şimdi dünya ışığına hasret kalan bu kadın büyük ümitle yanar. Her şeyde alıp üzüldü kuş kadın. Allah sana gömek olsun. Allah sana canıma can salamadı. Mesela sen alından eledi. Ben seni elemsen. Göyde Allah görürse ben seni. O da 4 yıl bundan kalmadı. Ben seni doktorun yanına beni göndermişsin. Yine sen ben bugün kardeşin adın soyadını de. Kardeşim Sefer Uşağ'dan Zeyni oğlu. Hansı? Şehre gittim. Lankaran'dan gidip birinci Moskova'ya gidip ondan sonra da gidip Ukrayna'da. Şimdi diyorlar ki yani Ukrayna'da. Bir tane fasulyesinde yaptı. Sen canıma kurban olarım kuş kadar bu hanım. Kişi beni atmadı kuş kadar bu hanım. Ama ona dedi ki onu ben kurban ederim ki. Kardeşim ben olmasam. Övladı, övladı olmayan. 4 tane yetim yerime yeniladım kuş kadar. Bak bu kişi bak, xayiş edirəm, qalxın ayağa. Qoyun bütün tamaşaçılar görsün. Nümunəvi ailə. Siz əyləşin, siz əyləşin. Bak bu nümunəvi ailə. Mənim üçün ata da budur, həyat yoldaşı da budur, qardaş da budur. Həyat yoldaşının gözü tutuldu, dünya üzünə həsrət qaldı. Qardaş atdı, getdi bu bacını. Amma bu atma.
Ayıp olsun öz valideynlərinə atanlara, yaxınlarına atanlara. Qocalar evi üçün Cahit doktor xatırlayırsınız, paltar yuyan maşın aldı, televizor alıb göndərdi, bayram ərəfəsində də mən getmişdim. Baxın, baxın ona, baxın, qoyun baxaq, buna baxın və yaxınlarına atanlar, övladlarına atanlar. Baxın bu kişiyə örnək budur, bundan örnək götürür. Xoş gəldin oğlum. Xoş gördük, xoş gördük. Mənim dəyərli analarım, mənim dəyərli atalarım, bayramınız mübarək olsun. Sizin yanınıza ona görə gəlmişəm ki, Cahit doktor sizin üçün paltar yuyan maşın göndərdi və televizor göndərdi. Alqışlayaq Cahit doktoru. Güzəl analarım, güzəl atalarım, bayramınız mübarək olsun. Biz hər sənə hiç değişməyən şəkildə güzel karımla sizleri ziyaret etmeye devam edeceğiz. Dualarınızı üzerimizden eksik etmeyin. Var olun. Sağ olsun dövlətimiz bu cür müəssisələrə şərait yaradır. Bax, bu cür müəssisələrə Azərbaycan dövləti qurub. Mən həm cənab prezidentə, həm birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya öz dərin təşəkkürümü bildirirəm. Sizlərin hər birinizin evinizdə, ailənizdə görmədiyiniz o sevgi ki var, o qayğı ki var, bax, bu müəssisələrdə o sevgini, o qayğını sizlərə veribdir. Gəlin, biz hər birimiz hər gün onlara dua edək. Allahım onların canını sağ eləsin. Allahım bu dövləti qorusun, düşmənlərdən qorusun, bu dövlətin gözü götürməyənlərdən dövlətimizi qorusun, bəd nəzərdən qorusun, bayrağımız hər zaman yüksəklərdə olsun, hər zaman. Əlbəttə, belə bir gözəl müəssisəni ölkənin başçısı cənab İlham Əliyev cənabları və Azərbaycanın birinci vitse prezidenti Mehriban xanım Əliyeva bu binanı tikib bizim yaşayıcılara vermişdir. Gəlin hamımız onları alqışlayaq və onların bayramın mübarək deyək. Bizim cənab nazirimiz Səlim Müslümov hər zaman bizim qocaları, yaşlıları diqqət yetirir. Onların bütün qayğılarına qalır. Mən sizin hamınıza can sağlığı diləyirəm. Sizə çox sağ ol deyirəm. Hamınızı öpürəm. Sağ olun. Yəni, o yaxınlarını atanlar ki var, ha? Dövlətimiz, Allah bu dövləti bizə çox görməsin. Dövlətimizin başçısını, cənab prezidentimizi, birinci vitse prezidentimizi hər zaman var etsin. Necə o gözəl müəssisələr yaradılıbdır. Nə yaxşı ki, bu dövlət var ki, kimlərinsə övladların atdığı ata-analara, uşaqlara sahib çıxır. Baxın, valideynlərini atanlar, övladlarını atanlar. Baxın, o kişiyə örnək götürün. O üzü qapalı şəxs ki demişdim Şahin, izləyək onu, amma bütün danışdıqların hər bir şey doğruydu. Mən birinci yoldaşımla da qalmışam, həm ana evində də qalmışam. Yoldaşınla ananın evində qalırdı? Qalmışam, bəli. Yəni sən... Prost, oğurluq eləyir. Bircə dəqiqə deyəm, mən istəyirəm, çoxlu zənglər gəlir, alimentlə bağlı çoxlu müraciət edənlər var. Mən qərara gəldim, çünki çox müxtəlif məsələlərlə bağlı müraciət edənlər var deyə, mən fikirləşirəm ki, hər gün bir mövzuya toxunaq. Yəni, bu bir sosial verilişdir, bu sosial problemlərlə bağlı mövzular müzakirə olunacaqdır. Burada elə sabah isə aliment məsələsinə biz baxacaq, müzakirə edəcəyik. Təbii ki, başqa talilərimiz də var, amma aliment məsələsinə Şəfiqə xanım toxunacaq biz. Yəni,
mövzulara da artıq verilişimizdə toxunulacaqdır. Bu belə. Digər bir xahiş edirəm tamaşaçılarımıza, Sən Axtarramın tamaşaçılarına ki, siz Suriyada, İraqda, Pakistanda, Əfqanistanda axtarışlarla bağlı bizə müraciət edən şəxslər ki vardı, onlar yaxınlaşsınlar bizim televiziyamıza, axtarış qrupumuzla görüşsünlər. Çünki bəziləri ilə bağlı bizim xəbərlərimiz var. Ona görə də ölkələrdə axtarışlar gedir, onun üçün gəlib bizə yenidən, yəni yaxınlaşsınlar. Bəziləri ilə bağlı xəbər də var. Keçək Mayaya. Maya, Elnurə niyə bağlanmır Elnurə səncə? Uşağı ya satıblar, ya öldürüblər. Mən uşağımı görmək istəyirəm. Uşaq məni istəməsin. Necə? Bir saniyə, bir saniyə. Bəlkə uşağı öldürüblər, ya dilənçiliyə yollayıblar. Aa. Mən uşağı görmək istəyirəm. Uşaq məni qəbul eləməsə, mən anayam. Üzünü görüm, çıxıb getsin. Hanı mənim uşağı? Niyə çıxartmasın, niyə bağlanmır? Qardaşım niyə bağlanmır? Qardaşım niyə bağlanmır, danışmaq istəmir? Üzləri ağdı, bağlansınlar. Niyə bağlanmırlar? Gəl, deməli... Uşağım hanım mənim, hanıdır, bu mənim oğlum hanı, qardaşım hanı, oğlum hanı, bağlansın da, mən günahçaram, mən yaxşı boynumu alıram, günahsız bağlansın, bağlansın da günahsız. Mən yoldaşımla qalırdım, oğlum qaçdı anamın yanından gəldi mənim yanıma, ged Ramanada qonşulardan soruşum, hamısından soruşum. Dedi ki, ana, nənəm məni döyür, qoy qalım sənlə, yoldaşım məni döydü, deyə yolla geçsin, yoldaşım anamın yan. Onda elə necə deyəmək, o kişilər demişəm, papağı başına qoyub çıxaydın oradan. Əgər evlat gəlib sənə yalvarırsa ki, ana, nənəm məni döyür, mən sənə gəhərən sığınıram, anacan. Mayanın başına gələnlər, ümumiyyətlə, Mayanın ailəsi kimdir bunlar, nələr olubdur? Gəlin izləyək, üzünün göstərilməsini istəməyən o xanım nələr danışdı? Şu qaranlıq gecənin bir sonu olmalı. Xoşqədəm xanım, mən Maya haqqında nə bilirəmsə, hamısını sizinlə bölüşmək istəyirəm. Onun ta uşaqlığından bugünə qədər bildiklərimin hamısını sizə danışacağım. Deməli, onlar hələ Maya, o biri bacıları hələ uşaq ikən, uşaq vaxtında ataları dünyasını dəyişdi. Anaları tək başına qaldı, 4 uşağı saxlaya bilmədi. Apardı bunları qoydu uşaq internat məktəbinə, uşaq evinə. Bir müddət burada qalandan sonra o 2 bacı orada nə inədilərsə də qalmadı, qayıtdı evlərinə gəldi. Maya ilə ağa isə uşaq evində elə böyüdülər. Bunların ən böyük bədbəxtçiləri isə təxminən 12 il bundan əvvəl baş verdi. Ağa elə öz həyətlərindəcə intihar elədi. Üstündən biraz keçmiş, Maya itkin düşdü. Yəni, bir gün evdən çıxdı, geri qayıtmadı. Bir xeyli bunu axtardılar, məlum oldu ki, Maya bir oğlana qoşulub qaçıb. Bir müddətdən sonra Maya gəldi və gələndə məlum oldu ki, Maya 2 aylıq hamilədir. Amma o vaxtlardan da bildiyimə görə, o hamilə olsa da, amma bu uşağı istəmirdi. Bir az keçəndən sonra yenə Maya yuxa çıxdı. Təzdən eşitdik ki, bu ikinci dəfə bir başqa oğlana qoşulub qaçıb. Bir müddət yenə anası ilə əlaqəsi olmadı, bir də o vaxt gəldi ki, qucağında 2 aylıq körpəsi ilə bir yerdə. Deməli, gətirdi uşağı, yəni bu axtarılan Arifi öz anasına verdi, onda Arif 2 aylıq idi. Dedi ki, mənim həyat yoldaşım Arifi istəmir. Ona yiyə durmur. Ana, buna sən bax. Deməli, anası uşağı götürdü Arifi, böyütdü. Arifin 2 yaşı olanda Maya gəldi uşağı anasının əlindən aldı, apardı. Aparsa da, amma biz eşidirdik ki, daim məlumat alırdıq ki, bu uşağa yaxşı baxmır. Uşağa işgəncələr verir. Hətta eşitmişdik ki, bir dəfə uşağı kravata bağlayıb, necə bağlayıbsa uşağın ayağı da yerindən çıxıbmış. Nə, zəng mi var Maya ilə bağlı? Gəl, gəl bura. Necə? Siz onu tanıyırsınız. Bir hafta olmuşdu. Maya...